Salam, hər vaxtınız xeyir olsun. Korinflərə 2-ci məktub, 3-cü fəsil, 6-cı bəndə oxuyuram. O bizi yeni əhdin xidmətçiləri olmaq üçün qabiliyyətli etdi. Bu yeni əhd yazılı qanuna deyil, ruha əsaslanır. Çünki yazılı qanun öldürür, ruh isə həyat verir. Mən düşünürdüm əhdi ətik haqda. Və maraqlıdır ki, bu bəndi bəzi insanlar elə başa düşürlər ki, sanki biz artıq əhdətiqə inanmırıq. Sanki biz artıq orada yazılan heç bir şey lazım deyil, bizə xidmət eləyə bilməz və o ruhani deyil. Amma yəni, bu fəsili axıra kimi oxusaq və hətta axıra kimi yox, bir az da oxusaq, görəcəyik ki, problem oxuyan insanlarda idi. Və yazılıb 15-ci bənd deyir, hətta bugünə qədər Musanın yazıları nə vaxt oxunursa, onların, yəni yəhudilərin, ürəkləri bir niqab qapıyır. Amma kim Rəbbə tərəf dönürsə, o niqab aradan qaldırılır. Mən açıram Tövrat kitabını. Gəlin deyə açıram qanun təkrarını və yaxud Levillər kitabını, baxıram ora. Və əgər mən müqəddəs ruhla dolu deyiləmsə, orada yazılanlar, onlar mənə ya təsir eləməyəcəklər, ya yaxşı təsir eləməyəcəklər, pis təsir eləyə bilər. Allahın kəlamı mənə pis təsir eləyə bilər. Çünki, yəni, əgər mən Allahın ruhu ilə dolu deyiləmsə, mən düşünürəm, doğrudan iblis o yazıları bilir. Və hal-hazırdakı vəziyyətində onun bu yazıları bilməyi onun ziyanınadır. Yəni, o baxır bu yazılara, amma doğrudan sanki bir örtüyü var onun gözünün qabağında. Və nə görürsə, o onu başqa ruhda görür, başqa cür yozur. Başqa cür başa düşür və istifadə eləmək istəyir bundan başqa cür və yaxud cismani insan baxır, oxuyur və fərqli görür yazıları və yaxud gəlin deyək ruhani imanlı həmişə ruhani olmur və gəlin deyək ki, ruhani imanlı çətin vaxtlardan keçir. Açır Bibliyanı və istəyir ki, Rəbb ondan danışsın. Bəzən elə hiss eləyə bilər, sanki Rəbb danışmır. Oxuya bilər bu yazıları, belə bir ki, daş kimi gələ bilər insana. Kəlam, fərqi yoxdur əslində, əhdi ətik və yaxud əhdi cədid. Amma yeni əhd ruha əsaslanır. Bizim həyatımız, bizim xristiyan həyatımız, bizim hər şeyimiz ruha əsaslanır. Bizim kitab oxumağımız, bu kitabı başa düşməyimiz, bu kitaba görə hərəkət eləməyimiz, bunlar hamısı ruha əsaslanır. Əgər ruhu götürsək oradan, bu məni öldürəcək, bu mənim ziyanımadır. Amma əgər mən ora ruhu əlavə eləyirəm, deməli, necə Musa Peyğəmbər əsa ilə qalanın üstünə vurubsa və oradan sular çıxdı, mən yaxınlaşıram başqa ruhda bu kitaba və toxunuram ona. Buradan sular başlayır çıxmağa, həyat suları. Əslində qalsa elə bu sular haqda bugün düşünmək istəyirəm. Ki, bizə bu sular lazımdır. Bizə həyat lazımdır. Bizə canlanma lazımdır. Bizə yenilik lazımdır. Bizə təravət lazımdır. Biz sadəcə yazılı qanun kimi bu kitabı oxumuruq. Yazılı tövsiyələr kimi hansısa instruksiyalar kimi. Yox, biz müraciət eləyirik bu kitaba
Çünki canlandırma istəyirik, dirçəlmə istəyirik, dirilmə həyatını istəyirik. Mən baxıram bu bəndə. Mən onu oxuyuram və gözləyirəm ki, burdan sular gəlsin. Mənim həyat keyfiyyətim asılıdır bax bundan. Nə qədər mən bu kitabdan həyat suyu qəbul eləmişəm. Nə qədər mən bu kitabı oxumuşam yox. Nə qədər çox mən bu kitabı bilirəm yox. Amma mənim doğrudan həyat keyfiyyətim asılıdır bax bundan. Nə qədər mən bu kitabdan həyat suyunu qəbul eləmişəm. Allahın ruhundan o canlanmanı, o həyatı qəbul eləmişəm. Bu o deməkdir ki, bir bənd mənim üçün canlana bilər. Bir bənd burdan tərpənə bilər. Hə? Kitabdan, öz yerindən tərpənə bilər və yerləşə bilər mənim ürəyimə və ürəyimə bir təsir göstərə bilər doğrudan. Nə qədər məndən bu baş verir? Nə qədər bu kitab, nə qədər mən bu kitabdan canlanma qəbul edirəm? Hər şey bu haqdadır. Bu bizə lazımdır.